İnsanın öz fikri düz de olsa, helimsiz olan da zay eləyir her şeyi. Hakkını hak kimi başlayırsan göstermeye, özünden asıl olmur. Haklıyken haksız duruma düşürsen, nahak duruma düşürsen, səhv duruma düşürsen. Ümumiyyətlə, tələskənlik, kiçiklik, cılızlıq əlamətidir. Tutumsuzluq əlamətidir. Bu bir mənalı şəkildə belədir. İnsanın da təbiətində tələskənlik var. Allah Quranda buyurur ki, xuliqəl insan acula min acəl. İnsan, belə deyir, tələskənlikdən yaranıb. Bu insanın təbiətidir. İnsanın təbiətinə xas xüsusiyyətdir. Və elmdə gələndə bu təbii xüsusiyyət olan tələskənliyə biraz da təkan verir. Onda deyirlər elm hicabıdır. Onda deyirlər ki, elm belə deyək, tənəzzülə səbəb olur. Elmsiz elm nəzərdə tutulur. Bu elm süqut elətdirir insanı. Çünki elm qüdrət gətirir insana və insan tələsir bu qüdrətdən istifadə eləməyə. Çox incə məqamlarda Əli əleyhissəlamın bu xutbəsi şah əsəridir yəni. Yəni bir insan Həzrət Əli əleyhissəlamın imaməti haqqında bir dənə də hədis oxumasa, bəzi mətnlər var ki, göstərir ki, bunun sahibi məsumdur, qeyradı adamdır, Allahın hüccətidir. Əli əleyhissəlamın məsumluğuna, Əli əleyhissəlamın imamətinə dəlil tarixdən gətirməsək, hədisdən gətirəməsək, bax, bəzi mətnlər var, sözlər var, kəlamlar var ki, deyirsən ki, bunu adı adam deyə bilməz. Həmmam xütbəsini tövsiyə edirəm, dəfələrlə oxuyun. Ebi o, ərəbcə bilməyənlər tərcüməsini oxusun. Görün, necə sapa düzülüb və hər sözü bir kitabdır. Həqiqətən bunu adi heç bir insan, nə qədər dünyada xətib var. Xütbə oxuyurlar, danışırlar. Bir dənə nümunə göstərin, bircə dənə. Buna mümkün deyil, bu bir çeşmədir qaynayır içdən çıxır ki, birdən-birə biri gəlib deyir ki, sifliyəl müttəqin təqvalları mənim üçün vəsf elə, bu da başlayır danışmağa, elə bir sapa düzülüb və hər kəlməsində nə qədər altında dərin hikmətlər var. Bunu oxursan, deyirsən, bu insan məsumdur, Allahın hüccətidir. Ən gözəl dəlil budur, bu mətnlərdir. Bu duaların mətnləridir, bu çıxışların mətnləridir. Elmlə helmi uzlaşdırırlar, təqvallar. Alim var, sözünü deyir, xoş ad alimlərin halına. Sözünə irad tuturlar, dözümlü yanaşır, səbirlə yanaşır. Adam da var, tələskəndir, tez sərt reaksiya verir. Hə deyirsən, deyən hələ mən bunu oxuyanda sən filan. Bunların arasında şəxsiyyət baxımından çox fərq var. Bunlar yerlə göy qədər şəxsiyyət nöqteyi nəzərindən fərqlənir. Həlimlik təqvadan doğur. Əleyhissalam bu məsələyə işarə edir. Bunu da deyim ki, hövsələsizlik həm də elmə sahib olmağa da mane olur. Həm sahib olmağa, həm çatdırmağa mane olur. Çox uşaqlar var, elmdə müvəffəq olmur. Bilirsiniz niyə görə? Ona görə yox ki, istedadları yoxdur. Bax, bu tələskənlik tez nəticəyə çatmaq mane olur ki, uşaq hövsələ ilə dərs oxusun. Bu istedadsızlığına işarə deyil, istedadsızlığın nəticəsi deyil. Nəticəyə tez çatmaq istəyi olur. Bugün oxuyur, istəyir bugün də bəhrələnsin. Hövsələsi çatmır. Necə ki, körpə uşağa hərif öyrədirsən, A, B və s. hərifləri öyrədirsən, onun üçün çox maraqsızdır. Amma bilmir ki, bir müddətdən sonra bu hərfləri biləndən sonra hansı əsərləri oxumaq imkanı olacaq. Onu anda başa düşmür. Helm odur ki, görəsən, bir az dözümlü olasan, gələcəkdə ondan bəhrələnmək üçün elmi səbrlə mənimsəyəsən, dözümlə mənimsəyəsən. Böyüdücə də belədir. Təqvallarda elmin yanında helm olmalıdır. Bu, uşaqlara, insanlara aşılanmalıdır. Həm tərbiyə zamanı, həm tədris zamanı. Bəzi alimlər var, məsələn, bugün deyir ki, semestr bitəndə imtihan götürmək effektiv yol deyil. Ümumiyyətlə, tez qiymət vermək tələbələrə yaxşı bir şey deyil. Qədim hozələrdə belə olmazdı, hozələrdə biraz gec imtihan eləyərdilər əvvəllər. İndiki proqramı bilmirəm necədir, amma tez-tez hər
neçə aydan bir imtihan götürmək nəticəyə köklənməyə gətirib çıxardır, yaradıcılıq qabiliyyətini zəiflədir. Ümumiyyətlə, qiymətlə hər şeyi ölçmək düzgün bir şey deyil. Biraz fürsət ver, özünü elmi mühitdə göstərsin. Bu daha effektiv vasitədir. Bilinir də insan elmi əsərindən, filandan, danışığından bilinir ki, bu hansı elmin sahibidir. Qiymət sistemi bugün bak, bu dəyərlərə bir qədər zid sistem demir, amma qiymət olmasın. Amma bu qədər qiymət mərkəzli belə deyək, sistem qiymətə köklənmək yanlışdır. Bunu deyən, tənqid edən alimlər var. Tələskən niyə səbəb olur? Nəticə tez olsun, bunun üçün çalışır. Sözün qısası, elmin ziynəti helmdir, dözümdir. Bunu da deyim ki, helmin də elmə ehtiyacı var. Helmin də elmə ehtiyacı. Necə elmin helmə ehtiyacı var, helmin də elmə ehtiyacı var. Helm gərək elmlə dəyər tapsın. Nə mənada deyirəm bunu? Bir var adam cahilcəsinə səbr eləyir. Bilmir nə baş verir. Bilməyəndə dözmək asandır. Elə deyil. Bilmirsən də onsuz da. Amma bir də var ki, görürsən nə baş verir, dözürsən. Görürsən nə baş verir, amma partdırmırsan, özündən çıxmırsan. Tutaq ki, bir toplum səhv eləyir. Ha? Bir cəmiyyət, bütövlükdə bir toplum səhv yol gedir. Ha? Cahil bilmir ki, toplum səhv yol gedir. Səbir də asandı, bilmədiyin şeyin nə səbir, səbir. Bilmir axı, nə faciəli vəziyyətdir. Səbir eləmək asandır. Biri də var ki, alimdir, bütün zərərləri görür. Bilir ki, bugün baş verən 10 ildən sonra hansı zərərlər olacaq. Bunu görür, bilir. Bilə-bilə, eyni zamanda səbirlə oturur o cəmiyyətlə işləyirsə, bu helmin, belə deyək, helmə elmin kömək eləməsidir. Çünki elm bildiyicə adam daha çox narahat olur axı. Daha çox narahat olur, çünki bilir faciənin dərinliyini. Cahilə nə var, o bilmir. Bilməyən də nəyə səbir eləyir. Belə bilir ki, dünya heç nə, hər söz qaydasındadır. Amma bildicə, gördicə, yenə də hövsələ ilə, həmin o cəmiyyətlə işləyəsən, bu peyğəmbərlərə xas xüsusiyyətdir. Bu peyğəmbərlərə uyğun xüsusiyyətdir. O adamın səbrinin dəyəri var. Bir alim zarafatca deyir ki, qoyunların mədəsində heç vaxt yara olmur, xor olmur. Çünki əsəbləri sakitdir. Görmüşsün, qoyun əsəbləşsin. Qoyun əsəbləşmir, ot deyir, neynirsən elə bilmir. Yanından birini aparsan qurban kəsməyə, qoyun otlamağa davam edir. O dəfə mən orucluğu da deyirdim ki, bir başını qaldırmı ki, bu mənim axı neçə il dostum olub, bir yerdə otlamışıq, 10 ildir, 5 ildir, 3 ildir. Bunu demir. Başa düşmür, o qoyunun səbrinin nə dəyəri var? Bilmirdən nə baş verir? Bu dözür, öz içindədir. Ona görə də əsəbləri sakitdir, əsəb dərmanında atmır, əsəb xəstəliyi də yoxdur. Amma. Bu kimi səbrin nə dəyəri var? İnsan var ki, belə səbrə sahib. Deyirsən, maşallah səbrir adam. Səbrir adam deyil. Mən həlim insanamsa, sual verilməlidir, nə səbəbdən? Nə səbəbdən həlimsən? Bilirsən nə var, nə yox. Həlimliyi qoruya bilirsən, müvazinətini qoruya bilirsən, dözümlə iş görürsən. Bax, bu bilib həlim olmağın dəyəri çoxdur. Ona görə əleyhissalam yanaşı deyir bu ki xüsusiyyəti. Vaxt çox uzatmayaq, ikinci xütbəmiz də var. İkinci hissəsinə keçək bu cümlənin. Buyurur ki, vəl qavlə bil əməl. Təqvalların bir xüsusiyyəti də budur ki, sözü əməllə qarışdırır, uzlaşdırır. Yəni, əleyhissalam özü deyir, nə demişəm, sand olsun Allaha, ona əməl eləmişəm. Bu, böyük iddiadır. Sizə nəyə dəvət, mən bunu eləyə bilmərəm, açıq deyirəm. Mən buradan deyim ki, mən cəmaatı nəyə dəvət eləmişəm, onu eləmişəm, təəssüf ki, deyə bilmirəm. Deyə bilmirəm, açıq deyirəm bunu. Bunu iddia eləmək çətin işdir. Özü təkcə məsumlar eləməyib. Mən alimlər də tanıyıram ki, bu iddianı eləyiblər. Deyirəm, mən nəyəsə əməl eləməmiş, onu cəmaata demirəm. Belə alimlər də var. Hətta Məfatih kitabını da deyirlər, təsirli olmasın. Belə bir fərqli bir kitab deyil, o qədər dua kitabları var. Deyirlər, bir dövrə bütün hamısını əməl eləyib, sonra o kitabı
hazırlayıb da. Əməlin təsiridir. Ona görə görsən, yaşayır insanların içində. Dua kitabı deyəndə o gəlir. Hərçənd ki, nə qədər dua kitabı olub, var. Bunu məşq eləyək. Bu məşq eləmək tələb eləyir. Məsələn, deyək, çalışaq ki, sözümüzlə əməlimiz danışdıqsa, bilək ki, əməl eləmək lazımdır. Çalışdıqca danışdığımızı özümüz əməl eləyək. Dil pəhləvanı olmaq bu zamanda çox asandır. Cəmaatı iyrəndirən hər şeydən dil pəhləvanlarıdır. Çox yorur adamı. Çünki çox dəyərli sözlər danışırlar. Söz görsən zayi oldu getdi. Sonra onu bir dəyərli adam da deyəndə deyilib də bu. Amma bu söz əməlsiz olanda çox pis təsir eləyir. Çox pis. Böyük bir zərər vurur bu insanlar cəmiyyətə də, özlərinə də.